Xalq artisti Aygün Kazımova daha bir möhtəşəm çıxışını gerçəkləşdirib. Maraqlı şıqlarla dekor edilən səhnəyə ilk olaraq sosial şəbəkələrdə məşhur olan Rizvan Əliyev və Röyən Miriyevə çıxıb və onlar gitara ilə Kazımovanın repertuarındakı mahnıları səsləndirib. Daha sonra Aygün ay və günəş formasında olan dekorun arxasında səhnəyə gəlib. Qara qısa geyimdə səhnəyə çıxan divanı qara geyimli rəqqasələr müşahidə ediblər. Daha sonra bir-birinin ardınca bütün gecələr canlı ifalar təqdim olunub.